Ağdaş Regional Mədəniyyət İdarəsi, Ucar Rayon, Qazqumlar Kənd, Ustaz Ali Kənd Kitabxanasının işçisi Məmmədova Leyla. Qadınlar həyatın mənası, bəzəyi və əbədi gözəlliyidir. Ülvi, zəriflik və gözəllik rəmzi olan qadın adı, ana adı ölkəmizdə həmişə uca tutulmuşdur. Azərbaycan qadını bütün dövrdə öz istedadı, zəkası, iradəsi və əzmi ilə milli mənəvi dəyərlərimizin qorunub saxlanması və yaddaşlarımızda müstəsna xidmətlər göstərmişlər. Ulu öndər Heydər Əliyevin imzaladığı Azərbaycan Respublikasında dövlət qadın siyasətinin həyata keçirilməsi haqqında 2000-ci il 6 mart tarixli fərmanı icrası ilə əlaqədar olaraq aparılan uğurlu işlər belə statistik nəticəyə gəlməyə əsas verir ki, Respublikada qadınların təhsil, məşğulluq, sahibkarlıq fəaliyyəti, rəhbər vəzifələrində təmsil olunma səviyyəsi əvvəlki illərə nisbətən getdikcə yüksələn xətt üzrə inkişafıdır. Müasir dövrdə qadınlarımızın müstəqil Azərbaycanın inkişafına öz dəyərli tövbələrini verir. Beynəlxalq qadın hərəkatına fəal iştirak edirlər. 8 Mart Qadınlar Bayramı olduğuna görə onlar məhz bu günü daha çox diqqətlə qayğıya ehtiyac duyurlar. Qadınlar ölkənin bütün ali orqanlarında işləyir. Bugün ümumili lider Heydər Əliyevin 2000-ci ildə imzaladığı Azərbaycan Respublikasında qadın siyasətinin həyata keçirilməsi haqqında fərmandan irəli gələn məsələlərin həlli Azərbaycan Prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdir. Bugün yox, sabah da, o biri gün də daim üzünüz gülsün, əziz xanımlar. Unutmayın, yarıdan çoxunu təşkil edən qadınlar, analar, məxluqlar həyatın mənası, bəzəyi və əbədi gözəlliyidir.